Ukrayna Silahlı Qüvvələri Xarkov vilayətinin Çerkaskı yetişki, Ruski yetişki, Rubejnoye və Bayraq yaşayış məntəqələrini azad ediblər. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatında deyilir. Məlumata görə, işğalçı Rus ordusunun 138-ci ayrı mexanikləşdirilmiş briqadası ciddi itkilər verərək Belqorod vilayətinə geri çəkilib. Həmçinin şəxsi heyətin böyük hissəsi raport yazaraq ordu sıralarını tərk etmək istədiyini bildirib. Baş qərargahın məlumatına görə Slobojansk istiqamətində işğalçılar Ukrayna qoşunlarının dövlət sərhəddinə tərəf irəliləməsini dayandırmağa çalışır.